Vətən məhəbbəti, vətəni sevmək ən ülvi hissdir. Vətənə sadiq olmaq, vətəni sevmək, torpağa bağlı olmaq budur vətənpərvərlik. Vətənpərvər olan şəxs vətənini sevən, ona sadiq, torpağına, millətinə bağlı olan, bütün mənəvi sərvətlərə malik hər tərəfli şəxsdir. Vətənpərvərlik ana laylaları ilə başlayır. Körpə böyüdükcə onu torpağa elə o bağlılığı, vətənə əskər olmağın, ülviliyi haqqında düşüncələri daha da dolğunlaşır. Vətənpərvərlik tərbiyəsi hər şeydən əvvəl vətəni dərin məhəbbətlə sevmək və onun mənafeyini qorumaqdır. Bunların yerinə yetirilməsində əsas vasitələrdən biri də təlim-tərbiyə prosesidir. Vətənə doğma, torpağa, məhəbbətə nağıllarımızda, dastanlarımızda, atalar sözlərimizdə, bayatılarda da yaşadılır. Vətən torpağının müqəddəsliyi, onun yağlardan qorunmasının vacibliyi, dastanlarımızın əzəli üsulu, Dədə Qorqudda böyük məhəbbətlə tərənnüm edilir. Vətən ana ilə bərabər tutulur. Oğuz igidləri vətəni haqqı, ana haqqıdır kəlamının, işığının vətənin keşiyində ayıq-sayıq dayanıb, onun göz bəbəyi kimi qoruyurlar. Vətən doğma evi imkanlarından başlayır. Vətəni qorumaq hamımızın borcudur. Vətən bizim varlığımızdır, fəxrimizdir, qürurumuzdur. Neçə-neçə qəhrəmanımız torpağımızın uğrunda canlarından keçib. Vətən uğrunda, onun azadlıq və istiqlaliyyəti yolunda canını qurban verən qəhrəmanlar heç vaxt unudulmur, ölümsüzlüyə qovuşurlar. Torpaq uğrunda ölən varsa vətəndir. Vətən yalnız üstündə gəzib, qayğısız ömür sürmək, sərvətlərinə, gözəlliyinə baxıb qürrələnmək üçün bir məkan deyil. Biz vətənimizlə qürur duyduğumuz kimi, həm də onu böyük məhəbbətlə sevirik və onun qarşısında özümüzü borclu sanırıq. Ünlü şairimiz Məmməd Araz, vətən övladlarının doğma Azərbaycana bəslədikləri sonsuz sevgini, əbədi minnətdarlıq hissini ümumiləşdirərək yazmışdır. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Bu misralarda ifadə olunan fikir hər birimizin qəlbinə və düşüncəsinə hakim kəsilib. Vətənpərvər vətənini, yurdunu sevən, dövlət atributlarına hörmətlə yanaşan, onu qoruyan, hər vaxt üçrəngli bayrağını uca tutan cəsur oğullar millətin qürur mənbəyidir. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. Eşq olsun Azərbaycan bayrağına.